Real Şəmkirdə işini davam etdirir. Xəbər verildiyi kimi Şəmkir rayon icra hakimiyyətinin sabiq başçısı Alim Paşa Məmmədov çoxsaylı korrupsiya əməlləri, eləcə də sahibkarlara qarşı təzyiqlər, onlardan qanunsuz pul tələb edilməsi, rayon ərazisində bəzi sahibkarlara qanunsuz imtiyazların verilməsi ilə bağlı şübhələr var. Bundan başqa Alim Paşa Məmmədov ayrı-ayrı icra nümayəndələrindən hər ay 3-10 min aralığında manatla rüşvət almaqda şübhəli bilinir. Bura Şəmkir rayonunun 20 yanvar parkıdır. Arxada 20 yanvar abidəsidir. Əvvəllər bu park daha geniş olub, lakin Alim Paşa Məmmədovun rayonun icra başçısı olduğu müddətdə parkın ərazisi tikinti şirkətlərindən birinə satılıb və hazırda həmin ərazidə tikinti aparılır. İndi operatorımız həmin ərazini sizə göstərir. 20 yanvar parkı bölünüb, orada olan çoxsaylı ağaçlar kəsilib və onların yerində gördüyünüz kimi iki hündür mərtəbəli bina tikilir. Şübhələrdən biri də ondan ibarətdir ki, Alim Paşa Məmmədov bu ərazini tikinti şirkətinə satıb və hazırda tikinti şirkəti həmin ərazidə iş aparır. Bax, görürsünüz, buradan indi mən sizə göstərəcəm. Buradan yol olub və gördüyünüz kimi yol yarıda kəsilir və elə həmin yerdən tikinti ərazisinə girir. Lakin əvvəllər burada yolla vətəndaşlar, Şəmkir sakinləri parkda gəzə bilirdilər. İndi isə artıq parkın demək olar ki, yarısı yoxdur. Bir daha xatırladım ki, Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədov Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı aparılan mübarizə tədbirləri çərçivəsində saxlanılıb. Onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib və Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırmalar davam etdirilir. Bayaqdan sadaladığımız bütün şübhələr araşdırılır və istintaqın sonunda bunların hansı təsdiqini tapacaqsa Alim Paşa Məmmədov həmin əməllərə görə məsuliyyətə cəlb olunacaq, məhkəmə qarşısında cavab verəcək. Qeyd edim ki, Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı mübarizə çərçivəsində indiyədək sadəcə 8 icra hakimiyyəti başçısı saxlanılıb. Bundan başqa bir sıra nazirliklərdə və dövlət xidmətlərində, dövlət komitələrində də əməliyyatlar keçirilib, onlarda da saxlanılanlar olub. Hazırda həmin işlər üzrə istintaq tədbirləri bir çoxunda davam etdirilir. Bəzilərində isə artıq istintaq başa çatıb və işlər məhkəməyə göndərilib və yaxın vaxtlarda həmin şəxslərin məsələsinə məhkəmələrdə baxılacaq. Biz isə Şəmkirdə işimizi davam etdiririk. Çoxsaylı informasiyalar var və onları dəqiqləşdirməyə, eləcə də yaxın saatlarda sizə çatdırmağa çalışacağıq.